Dəyərlən vətənlər, hörmətli diktator TV izləyiciləri. Bu gördüyünüz bu şəkildə, o nə şəkillərdir? Qoy sizin deyim sizə. O, ermənilərin avtobuslarla Qarabağa daşınması deməkdir. Bəli, dəyərlən vətənlər. Hansı ki, mən deyirdim, bu oyundur. Və bu oyunda günahsız 8000 Azərbaycan gənci İlham Əliyev tərəfindən qırıldı, məhv edildi. Bəli, dəyərlən vətənlər. Və bugün aldım qoz, satdım qoz. Döyüşlər oldu və yenə də biz bu döyüşləri niyə aparırdıq? Erməniləri oradan çıxardıb ora gəlməyim üçün. Amma bu gün yenə ermənilər çıxdı və gördüyünüz kimi avtobuslarla Ermənistana təzən qaytarılır. İlham Əliyev oyunu dəyərli həmvətənlər. İkinci bir məsələ. Həmin bu İlham Əliyev tərəfindən ermənilərə hədiyə verilən 4 dənə və o 4 rayonun içində bizim qan yaddaşımız olan Xocalıda və o 4 rayonda Artsaq Respublikası yaradılacaq. Bəli, faktlarla da deyə bilərəm. Niyə görə Rusiya sülhməramlarının komandanı Azərbaycanlı niyə getdi? Paşinyanla deyil, Arayik Artunyanla görüşdü. Lavrov və digər Rusiya nümayəndələri açıq şəkildə çıxıb Artsaq barədə danışdılar. Dəyərlən vətənlər, oyanın artıq. Ayılın, ay millət. Ayılın, ermənilər görsünüz, təzdən Qarabağa qayıdırlar. Azərbaycan hakimiyyəti pasport verəcəklər onlara. Ey ay Azərbaycan xalqı, 8000 şəhidin ruhu bir dəqiqə sümüləri sızıldayır. Ayın 17-ci qalxın meydanlara, ay millət, qalxın meydanlara. İlham Əliyev satdı, bu şərəfsiz uğraş satdı, hər şeyimizi satdı, hamını satdı, şəhidlərimizin qanını satdı. Millət, oyanın artıq, bəsdir yatdıq, qalxın ayağa, ermənilər də bir yerdə yaşamaq istəyirsiniz siz. Xocalıda ermənilərin gəlməsi nə deməkdir? Mən dəli olacam, and olsun Allah'a.